Ukraynada növbəti məntəqəmiz Kiyev vilayətinin Belarus Respublikası ilə sərhəd istiqamətində olan məşhur Çernobıl bölgəsidir. Qeyd edək ki, aprelin 1-nə qədər burada olan Rusiya qoşunları ilə mübarizədə Çernobıl ən həssas bölgələrdən biri olub. Fevralın 24-də Rusiyanın Ukraynaya hərbi hücumunun ardınca işğal olunan Kiyev vilayətinin Çernobıl şəhərində əsas narahat edici məqam buradakı atom elektrik stansiyasının taliyi ilə bağlı idi. Bir aydan çox işğal altında qalan bu ərazidə stansiyanın 1986-cı ildən sonra növbəti dəfə partlayışa məruz qalaraq radiasiya fəlakətinə səbəb olma riski yaranmışdı. Ukrayna hərbiçiləri aprelin 1-dən Kiyev vilayətinin işğal olunmuş digər əraziləri kimi buranı da Rusiya ordusundan təmizləyib. Hazırda ətraf radiasiya təsiri altındadır. Hazırda gördüyünüz bu işarə də radiasiyanın olduğunu göstərən işarədir. Hətta ətraf bu yaşıllıq, bu meşəlik də bu səbəbdən qırmızı meşəlik adlanır. Çünki radiasiya səbəbindən burada təbiət ciddi zərər görür. Çernobıl Atom Elektrik Stansiyasına 1986-cı ildə partlayışa məruz qalan həmin korpusun həyətindəyik. Qeyd edildiyi kimi bura sonradan bərpa olunub. Buna baxmayaraq hazırda yenə qeyd edildiyi kimi ətrafda radiasiya əlamətləri hələ də müşahidə olunur. Məhz bu səbəbdən bu ərazidə radiasiya əleyhinə qoruyucu vasitəsiz insanların bir gündən çox qalmasına icazə verilmir. Əldə etdiyimiz məlumata görə, işğal zamanı Rusiya hərbiçiləri atom elektrik stansiyasının 100-dən çox əməkdaşını əsir götürüb. İşğaldan azad olunan zaman Çernobıldə daha bir risk ehtimalı yaranıb. Ukrayna hərbiçilərinin bildirdiyinə görə, şəhərdən və şəhər ətrafından çıxarılan Rusiya ordusu bütün ərazini minalayıb. Bu azmış kimi meşəli ərazilərdə yanğınlar törədib. Bura Kiyev vilayətinin Belarus Respublikası ilə sərhəd növbəti Pripyat rayonu ərazisidir. Burada atom elektrik stansiyası ərazisi gedir. Çünki buranın tam yaxınlığındadır Çernobıl atom elektrik stansiyası. Bura rayon ərazisində hazırda durduğumuz bu ərazi Rusiya silahlı qüvvələrinin demək olar ki, səyyar qərargahı olub. Arxamda gördüyünüz ərazi çox sayılı səngərlərdən ibarətdir. Eyni zamanda ərazi hələ də minalardan tam təmizlənməyib. Gördüyünüz bu işarələr göstərir ki, buradan o tərəfə, yəni bu yol xaricində digər ərazilər, bu işarələrdən burada da var, digər ərazilər hələ ki, minalardan tam təmizlənməmiş ərazidir. Müharibənin ilk günlərindən Çernobıldə yaşayan az sayılı əhali də ərazini tərk edib. Yalnız bir neçə şəxs var ki, onlar burada qalıb. Həmin şəxslərdən biri Yevgeni Markeviçdir. Birincisi, onlar evimə heç vaxt gəlmək istəməyib, heç bir aqressiya göstərməyiblər. Üstəlik, birinci mən onlara tərəf getdim. Soruşdum ki, mənə atəş açmayacaqsınız ki. Gülüşdülər və yox, sizə atəş açmayacaq dedilər. Onlara tərəf irəllədim, mənimlə salamlaşdılar, danışdılar. Burada necə yaşadığımı soruşdular. Bununla da onlarla ünsiyyətim bitdi. Yəni, heç bir qeyri-adi hadisə yaşanmadı. Başa düşürəm, sizə burada nələrin baş verməsi maraqlıdır. Amma mən qeyri-adi heç nə deyə bilmərəm. Çünki çərçivəni aşan bir şey yaşanmayıb. Buradan iki gün sonra yoxa çıxdılar. Harasa getdilər, amma bombalayırdılar, körpüləri patladırdılar, restoranlara, yeməxanalara atəş açırdılar. Bir də boş qalan evlərə girirdilər. Çəkilişlərimiz zamanı bir neçə çöl heyvanının yol kənarında minaya düşməsinin şahidi olduq. Qeyd edək ki, Kiyevin işğaldan azad edilmiş bütün ərazilərinin minalardan təmizlənməsi prosesi davam edir.